var dersen. Deməli, aha, buradan başlayın suallarınızı verməyə. Harda suallarınız? 77. Kimsə də qrup açıqdır, o ayarlar. 76. Cavab qrupun ayarlardan açım. Şəklin çəkin atın da cavabları. Sonradan qoşulanlar cavabları görsün. Bircə saniyə üzülü sayın. Qrup ayarlarından bir dənə açım. Ama söhbət şey eləməyin də, çünki sonradan qoşulanlar linki görə bilsin. Cavabı çəkib atın biriniz qrupa. Qrupda həmişə 2-3 nəfərə icazə verin de. Onlar yazsın ancaq. Dərs özümü sağa köməkçi seçərəm. 76 başladı. Deməli, burada birinci sualda səhvindədir. Bu elə bir isimlə bağlı bir nə onunla bağlı bir testdir. Burada fikir verin Cotton. Cotton necə isimdir? Pamba. Sahil mətnində. Sahil mətnin qabağında artikl ola bilməz, en artikla. Rəqəm ola bilməz. Bir də ki nə ola sonunda cəm şəkilçisi ola bilməz. Deməli onda bir səhvdir. En artikl olmamalı idi. 2 İki düzdür. Çünki o hansılar idi təki cəmi eyni olan isimlər uşaqlar? Təki cəmi eyni olan isimlər. Sheep, sheep, deer. Deer, sonra? Swine. Swine, donuz, sonra? Fish, fish, balık. Sonra? Gem, craft. Gemi. Gemin o daxil yoxmuyum, gemi sheep'den. Yox, o başka sheep. Oyundur, məlum, oyun deyil. Uşaqlar, ship, sıhı ip yazılan o gəmi sayılı ship, ship, ship olur. Bir de var craft, craft, craft. Bir de var, sonu S ile biten 3 tane isim demiştim isim bölmesinde. Hatırlayırsınız. Vasit means, növ, species, bir de series, bəli seriya. Bak bunlar da təki cəmi eyni olan isimlerdir. Təkini cəminin necə fərqlidir? Bəlim, salam. Salam. En artikli varsa karşısında tekdi. Artiklsız vəziyyətdə olsa yaxud da karşısında cəmlik bildirən karşısındaki təyin edicidən asılıdır da. İndi burada ki doğrudur da uşaqlar. Means təki cəmi eyni olan isimdir. Karşısında if you var cəmlikdir deməli. Düzdür. They were olur. Üçdə to police men cəmlənməliydi to'ya görə. Səhvdir. Dörddə səhvdir. Çünki uzlaşmada hara baxırdıq. Söz önüdən əvvələ. Əvvələ. Slices cəmdir ama was tekdi. 5-də düzdür. People jam speak. Sadə fiil necə xəbərdir? Cam xəbər. Doğrudur. Deməli burada doğru cavablar oldu ki, salam, bir şey soruşa bilərəm. Salam, buyurun. Buyur. Soru. Əvvəlki testləri yoxlamısınız yoxsa ilk bundan başladınız? Bundan başladıq. Hələ dərsə təzə başlamışıq. Burada kimsə atmadı cavabları. Kainatın cavablarını atın uşaqlar. Çox rica ediyoruz. Biriniz çekin, atın. Təzə qoşulanlar da görsün. Deməli, burada oldu cavab 2 və nə? 5. So, ye var ya. 77 deyən olmuşdu. Bəli, mənim. Aha. Do you have any idea how we would get there? Bir de bunu saxlayaq hələ ki, B-yə baxın. Yadımda da sual vəziklərində dedim ki, cost olan cümlədə to be ola bilməz. Cost varsa, biz onu dedim do, does dedilə sual veririk. Ümumiyyətlə, to be-dən sonra, əmizardan sonra sadə fiil gələ bilərmi? Gələ bilməz. Ona görə, bak, beş saat, it costs olmalıydı. C-də, how he felt when he saw them, to argue, yox. See, saw, notice, feel, hear, watch, find, observe. Bu fiillərdən sonraki fiil hansı formada olurdu? Sadə ya da ing. Bəli, fikir verin sual cümlələrində, complete the sentence şərtli cümlələrdə bütün elə bir qrammatik içərisində birləşir. Orada zaman uzlaşmasına da diqqət etməliyik, kompleks objektə də diqqət etməliyik. Bəli, onda deməli C səhvdir ki, to agio yox, agio ya da agioing olmalıydı. D-də, dokument imzaladı. Məhsul olmalıdır. Bəli, was signed, is signed, məhsulda verməliydi. Y doğrudur, A-dakı səhvi deyim indi. Would be the hard possible to. Past perfect non would plus verb. Heç vaxt indiki zamandan uzlaşabilmez. Yani bunun istisnası da yoxdur. Yani do you have, do ilə sual verirsə indiki zamanda. İndiki zaman olan cümlədə heç vaxt would olmur. Hard possible to olmur.
Zaman uzlaşmasının pozulduğu hallar var idi, bəli istisnalar, amma would-la had ora daxil deyil. Aydındır, ona görə A da səhvdir, qalır Y variantı. Last burada uşaqlar, fiil kimidir? Yəni, nə qədər müddət davam edir film? Daha sonra, haradadır səhviniz? 77, 79. 78-də yoxdur sualınız. Nə yazdı çata? Aha, 79-a baxaq. Bu logical-dır deyirsən. Yəni, məntiqi test. Incorrect, səhv istəyir. Adı, if you fail an exam, it means that you will hardly be able to pass it next time. Əgər sən imtihandan kəsilsən, bu deməkdir ki, sən növbəti dəfə imtihandan keçə bilməyəcəksən. Hardly yaradır, inkarlıq. Əgər imtihandan kəsilsən, növbəti dəfə keçə bilməyəcəksən. Bir dən bunu saxlaya qədər Azərbaycan çası qurdursun qıraqda. B-də, don't be selfish, try to worry about the problems of the people you love. Worry nə idi? Worry. Narahat olma. Egoist olma, sevdiyin insanların problemləri ilə bağlı narahat olmağa çalış. Düzdür də bu. C-də, C-də nə deyir? When someone watches TV, it's impolite to stand in front of it. Kimsə televizora baxanda onun qarşısında dayanmaq nəzakətsizlikdir. Bu da doğrudur. Don't lean on doors when you are on a train. Lean nədir? Metrolarda da yazılır, qapılarda. Söykənmək. Bəli, söykənmək. Qatarda olanda deyir, qapılara söykənmək. Bu da doğrudur. Yedə, never be rude to children when they do something wrong. Heç vaxt deyir, səhv nəsə edəndə uşaqlar da qarşı heç vaxt köbud olma. Bəli, bu da doğrudur. Onda deməli, adı da. Çünki imtihandan kəsilsən, növbəti dəfə imtihan vermə şansın vardır. Yəni, bu ikinci şans verilir axı. İmtihandan keçə bilməyəcəksən, bu o demək deyil. Ona görə adı. Sonra? Məlimə, səhsəndə ikinci cümlədə səhv nədir? Cümləni hatırlayırsınız, Məçunovda deyirdim ki, is this, is that, are this ilə başlayan sual cümlələrində this, that ilə isim arasına artikl girərsə, məhçul deyil. This, that ilə isim yanaşı durarsa, onda o məhçuldur. Yəni, burada fikir versən, this ilə song arasında z var. J, deməli, bu məhçul sayılmır. Burada artıq composed songsun təyin edicisidir. Yəni, sifət, fiili sifət kimi gedir. Bunlar deyir, məşhur musiqiçi tərəfindən bəstələnən mahnılardır. Desəkdir ki, are they songs? This is composed, onu doğruydu. Bəli, mən başa düşdüm. Dörddə də you has yox. You-nun xəbərləmişə can olur uşaqlar. You have to be told olmalıydı. Bu ikisi səhv idi də deyəsənə. Bir də burada, üçdə də məsələn məhçul yoxdur. Çünki məhçul quruluş nədir? Bütün zamanlarda. Həmişə deyirəm hansı? Bunun formatları. To be participle to, bəli. Məsələn, heard var, fail var, to be-si yoxdur. Burada da is var, to be var, amma pleasing, ing-li fail-dir. Ola bilməz. Qalır 1-5. Sonra? 81-də anın səhvi nədir mən? 81-də anın səhvi. Who did they talk to? Hatırlayırsınız, preposition-da o dəfə də işləmişdik. Dedim ki, söz önlərində to-lu feillərə diqqət edin. Speak to, to. Hansılar idi? Siz deyin, görüm to. Say to. Aha, sonra say said to. Thankful to, grateful to. Expect to. Düz deyirsiniz. Want to. Expect to, yox. Expect-dən sonra görəyin to, məqo başqa şeydir. Sözünü sayılmır o. Bəli, speak to do, talk to do, say said to do, explain to do, listen to do. Və həmişə diqqət edin, bunların to-su yanında durmalıdır. Özündən sonra isim gəlməsə belə. Məsələn, fikir versiniz, isim yoxdur, amma to-su olmalıdır. Aydındır. B-dəki səhv nədir? When and have just. Bəli. C-də nədir səhv? How long ago olanda hansı zaman olmalıdır? It's had. Nə? Had olmalıydı. Had. Had yox, did. Ego hansı zamanın zərfidir? Keçmiş zaman zərfi. Keçmiş sadə. Bəli, keçmiş sadə zamanda didlə olur da. Belə. Sonra, bəs yerdə də did she söz sırası pozulur. Başqa. Sonra. 83. 83. 82.
82-də bu relative pronoun nisbə vəziklərlə bağlıdır. Fikir verin. Dallas is the city in which Kennedy was shot in. Fikir verin, burada in varsa which-in qabandı, sonda in olmağa ehtiyac yoxdur. Ya in which, ya da which axırda in. Düzdür? Yer bildirdikdən sonra nə olurdu? Where? Where olanda cümlənin sonunda sözün ola bilərdi uşaqlar? Xeyr. Orada gətir. Sonra yer bildirdikdən sonra. In which? Mən sizə sual cavab verirəm ki, yaşayın. That axırda in, bəli, which axırda in. Bir də boşluq, yəni bağlayıcısız. Sonda amma in, on, at sözün olur. Sonra whom-dan sonra nə gəlir B-də? Whom-du? Mübtədə. Mübtədə sonra xəbər olmalı. Ay, sağ ol. Başqa hansı nisbə vəzifələri deyirdim? Dörd dənə ardarda yazmışdım. Whom-du? Veya-dı. Veya? In which-di. Which-di. Bir də boşluq. Boşluqdan sonra mütləq mübtədə gəlməlidir. Bu da səhvdir, çünki worked xəbər gəlib. Canlı isimlə xəbər arasında sadəcə nə işlənir? Who, that. Who, what. Yox, what yox. Who, that. Who, that. Sonra C düzdür də. Woman, daughter. İki isim arasında nə olur? Who's olur. Qadın kimin ki qızı ingilis dili müəllimidir. Reason-dan sonra bəli, həmişə why olur. Amma səhv nədir burada? Why ilə for olmur. Bəli, why olanda sonda for olanmaz. Y-dəki səhv isə məhçul xəbər olmalıydı. Fikir verin. Ümumiyyətlə, heç məhçulu qoyulan bir qırağa. Bu steal, stole, stolen. Draw, drew, drawn. O verb üçlər müstəqil xəbər ola bilməz uşaqlar. Onların qarşısında mütləq köməkçi feili olmalıdır. Yəni, was stolen, has stolen, had stolen. Aydındır. Ona görə yerdə səhvdir, qaldıcı. Sonra 83. Uşaqlar, pay, ödəmək. Bunu keçən dəfə demişdim mən sizə. Preposition quizində. Demişdim mən. Hə, xatırlayırsınız, dedim, nəyisə ödəyirsinizsə, preposition olmur. Nələri ödəyəndə, öz isimləri yazdırdım. Pay the bill, sonra? Pay by credit card yazmışdım. O heç. Nə vaxt sözün olmur? Nəyisə ödəyir? Pay the bill, hesabı ödəmək. Sonra, pay the money, pul ödəmək. Sonra, borc nədir borc? Tax. Borrow. Səs açıqdı. Ay sağ ol. Elbir, səs qırılır, belə-belə səs gəlir bir səs idi. Bəli. Pay the debt, borcu ödəmək. Bəli, biriniz tax dediniz, o da ola bilər, vergini ödəmək. Pay the fee, təhsil haqqını ödəmək. Pay the fine, cəriməni ödəmək. Pay the tip, bəxşiş ödəmək, misal üçün. Başqa nə qalır? Pay the duty, borcu, yox, duty olmur. Belə. Bir də ki, bəli, kredit kartla çek gələndə hansı sözün olurdu? By check in cash. Kredit kart, pay by check. Cash olanda bəs nəqd olanda hansı sözün olurdu? Pay in cash. In cash, bəli, pay in cash. İndi burada hesabı ödəyir. Təhsilli fiil vəziyyətində heç nə olmur. Boşluq. Advance-ın qabağında görəndə o dəqiqə nəyə götürməliyik? In advance. In advance. Nə deməkdir in advance? Əvvəlcədən. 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 Başqa hallarda pay dedik, nəyi ödəyəndə boşluqdur, digərlərini dedik. Bir də ki, amma nə üçün ödəyirsən? Məsələn, yediyimin, içdiyimin pulunu ödəyəndə onda pay for. For. Deməli, cavab onda D olurdu. Boşluq in for. Aydındır. Dedikcə, kimsə əgər o qədərsə qoşulmayıbsa, qeyd eləsin. Pay the bill, pay the money, pay the debt, pay the fee, pay the fine, pay the tax. Yaddaq. Rekorda baxıb belə saxlayıb-saxlayıb qeyd edərsiniz. Sonra 84-də səhviniz var. 84-də səhviniz var, yoxsa yox? 85-də uşaqlar nə deməkdir retain? Keçən dəfə. Yeri, müəllimə, qalan. Nə? Qalandır, müəllimə, qalan. O remain-dir, remain yazılır. Saxlamaq. Saxlamaq. Bəli, qoruyub saxlamaq. Sinonimləri. Serve mənim. Serve? Preserve. Observe. Bir də deyin. Nə dediniz eşitmədim axırda. Save olar mənim, save. Save də ola bilər, amma ən çox biz siz bu dörd gəlir. Maintain, maintain, retain, preserve, preserve yazılır. Bir də conserve, conserve yazılır. Bu dördü çox düşürdü, yəni definitionlarda falan. Definitionda da çox o sinonim söz yazılır onsda. Retain,
maintain, maintain yazılır. Preserve, conserve. Hansılar oldu? Preserve, retain, maintain. Bir daha conserve. Rescue nedir bəs? Xilas etmək. Xilas etmək. Rebuke nedir? Danlamaq müəllimə. Danlamaqdır, düzdür. Danlamaq. Rebuke'un? Scold müəllimə. Scold. Bəli, düzdür. Aha, sonra. Başqa, get rid of nə deməkdir? Bəs bu mətində get rid of sözü var burada. Hər şey. Canını qutarmaq. Get rid of. Nədəsə canını qutarmaq. Escape, müəllimə, escape. Yox, escape qaçıb xilas olmaqdır. Escape from. Get rid of, canını qutarmaq nədənsə. Benim mənim olmaqdır. Sonra, sizin sözü, sualınızı verin siz. Haradadır suallarınız? Yazan var ümumiyyətlə tez. Sual verin, uşaqlar. Qutardınız? Mənim səhvim yoxdur. Kimi idi o səhvim yoxdur? Yəni, Pəri, sən? Bəli, mənim verdim də səhvləri. Hazard nədir? Bəs 89-da hazard sözü var. O da düşən sözdür. Hazard. Təhlükə. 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 Sinonimi hazardın? Danger. Danger. Danger, müəllimə. Yəni də sözü, sinonim var. Fəryadında da birinci turda 504-ün sözlərini öyrənirdik. Peril. Peril söz vardı. Peril, peril yazdı. Hə, düz deyiz. Yadıma düşdü mənə. Başqa. Mətindən sualınız var, yoxsa yox? Canvas, bizi bilir. Heç mətini deyəsən yazmamışsınız. Açıq suallar. Açıq sualda sual olan. 99 var. 99. Make-up dialog. Burada necə düşmüş? Hə, bildim. Two boys. Yəqin ki, birinci dırnaqla başlamırıq. Bilirik bunu. Sonra məsələn, müəllim dedi falan belə şeylərlə də başlamırıq. Nəqli cümlə ilə başlamalıyıq da, 6 ilə. Two boys were arguing. Hə. Neyiniyim ki? Dərs keçirəm. Bir saniyə uşaqlar. Yaxşı çıx. Çıxdı, çıxdı, dərs keçirəm. Bir də, danıqdım da, bir demişəm ki, gəlmə dərs keçirəm. Telefon vermişəm, get bax. Hə. Two boys were arguing when the teacher entered the room. İki oğlan deyir, müəllim içəri girəndə mübahisə edirdi. Sonra üç gəlməlidir, təbii ki. The teacher said, müəllim dedi, why are you arguing? Niyə mübahisə edirsiniz? Sonra, why are you arguing? When I was, yo, bir dəqiqə. Oğlanlardan bir cavab verdim. One boy answered. Sonra bir oğlan cavab verdi. We found a $10 bill and decided to give it to whoever tells the biggest lie. Biz 10 dollar tapmışıq və qərar aldıq ki, kim ən böyük yalan desə, ona verək 10 dolları. Sonra bir gəlməlidir, təbii ki. You should be ashamed of yourself, said the teacher. Siz utanmalısınız, gərək utanasınız sözünüzdən. Müəllim cavab verdi. Müəllim dedi. Sonra... Hə, sonra 4. When I was your age, I didn't even know what a lie was. Mən sizin yaşınızda olan da mən hatta bilmirdim yalan nədir. Uşaqlarda tamam. Axırda hansı qaldı? 2. Hə, the boys gave the $10 to the teacher. Oğlanlar 10 dolları müəllimə verdi. Zamanı uşaqlar. Bəli. Başqa? Sualınız yoxdur burada. 98-də 1-4-dür mənim. Mən onları tam yoxlayamadım. 98-də 1-4-dür, bəli. Tamam da, düzdür. Səhv. Düzdür. Bəli, mən. Onda keçək o birisi sınağa. Buydu da, hə, uşaqlar. Buydu. By the time I get have been laying. Bunu vermişdim. Bəli, bunu vermişdim. Hansı sınağıydı? Bir dəqiqə baxım, 9-uydu deyirsən. Hə. Demək, deyirəm cavabları. 81 Bakı. 82 Y. 82. Mənim 80 demirsiniz. 80-də nə var ki? Listening. Listening necə yaza biləcəksiniz? Listening özünüz yazmışsınız? Yazmadım. Necə deyir? Yox, mən B yazmışdım. 80-də nə səhv deyim? 80 listening-dir. 80
80 dinləmə olmalıdır ki, 10 dinləməsi yoxdur məndə. Başqa dinləmə olacaq. 81 Bakım, 82 Yim, 83 Bakım, 84 A, 85 Bakım, 86 D, 87 S, 88 Y, 89 D, 90 Bakım. 96'ya keçək. 1-4-6. Yeter 96'ya keçmişəm mən. Düz getdi uşaqlar cavablar. Məndə biraz səhv çox oldu. Heç gözləmədim. Düzdür, müəllimə düzdür. Bu nəyə? 96'sıdır. 5 dənə mətin sualı. Hə, onda bir dəqiqə. Mən başım qarışdı. 91'i dedim əliyəm. Hə, hə. 91 sim. 92 yim, 93 yim, 94 A, 95 Bakım. Sonra 96 1 4 6, 97 2 3, 98 1 98 1 4, 99 2 3 5 deyəsən, yüzdə isə 2 4. Üstündən qaralamışam, nəsə ona görə belə. Baxarıq həmən suallar. Yəni, yüzdəyisi... Məlimə, bir demə zəhmət olunuz 81-dən 90-a kimi təzdən deyərdiniz də. 81 Bakım, 82 Yim, 83 Bakım, 84 A, 85 Bim, 86 D, 87 S, 88 Yim, 89 D, 90 Bakım. Belə. Sonra. 82. 81-ə də baxaq. 81-də. Bağlacılarda bu, daha doğrusu zamanlarda birinci nəyə diqqət edirdik uşaqlar? Since, by the time, till, until, after, before, if. Gələcəklə bitmiş zaman olmur. Bağlacılardan sonra will, shall, would, have, had participle olmur. Attıqca had got-u, they-də will-i. Bunları attıq. Sonra baxıram zaman uzlaşmasına. Hamısında var zaman uzlaşması. Və nə görürəm burada? By the time görürəm. By iki zamanın zərfiydi dedik. Hansı zamanların zərfiydi? İki zaman bitmiş. Gələcək də gələcək bitmiş. Yox, gələcək yox. Gələcək bitmiş. Yəni quruluşu nədir gələcək bitmişin? Will have. Will have participle. Bir də hansı zamanın? Boş gələcəyin deyildi. Xeyr. Bitmiş, bitmiş. Sadə gələcəyin. Bir də keçmiş bitmiş. Had participle to ya da will have participle to. Sadəcə bu iki zamana yönəlirik. Onda A-da atıram have been-i. Çünki burada get indiki saatdirsə, by the time-dan sonra. Bura olmalı idi will have been playing. Will have played ya da. Yeni də atıram burada got keçmiş zamandırsa, by the time-dan sonraki cümlə. Onda bura olmalı idi had played. Had been playing. Ona görə qaldı nə? B variantı. Had been playing B variantı. Bir dənə ikinci tələb past perfect olan B-dədir. Aydındır. 82 də dediniz. Bəli, mənim 82, 83. Bu qısa cavablarda demişik ki, verilən cümlənin təsdiq edə inkar olmasına baxırıq. Yəni, vergül qoyub, nöqtə qoyub sual versə, fərqi sual versə deyirəm. İstər nöqtə qoysun, istər vergül qoysun. Qısa cavablarda təsdiq cümləyə, təsdiq inkar cümləyə inkar olur. Və verilən cümlənin xəbəri hansı zamandadırsa, burada da həmən zamanın köməkçi feyli olmalıdır. İndi burada do veribsə, onda adatdım izi. Çünki burada izsə, burada da izi olmalıydı. Sonra, beydatdım hasn't delivered. Have-dən, has had-dən sonra participle to gələndə bu bitmiş zamandır. Have has-in özü ilə düzəlir, düzdür, sualın karı. Bu da getdi. Sonra neither do they, neither nor nor, either nor təsdiq edilirsə, deməli inkar cümlə olmalıdır. Onda burada inkar təsdiq cümləni attıq. Məsələn, deyini attıq. Has to write to her once a week təsdiqdir. Qaldıq C və Y arasında. Çünki burada no more var C-də. Y-də də hardy var. İndi baxaq görək, burada do indiki zamandır. C-də amma keçmişdir. Niyə? Let, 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 cut, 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 put, put, put. Mübtədə təkdə olub. Bu feillərin sonunda S olsa indikidir. S yoxdursa keçmişdi. Peter deyirsə, deməli onda did olmalıydı. Qaldı nə? Y. Çünki need burada əsas feildi. Niyə? Özündən sonra isim gəlib. Did nə zaman modalıydı uşaqlar? Özündən sonra sadə feildi. Bəli. Sadə feil gələndə özü ilə düzəlir sualın karı. Amma isim əvəzlik tulu feil gələndə do does-la. Ona görə yedim. Aydındır.
Sonra? 83 mənim. 83'dir. Sualı hansı zamanda verirəm, siz hansı modalda? Əksərən o zamanda, o modalda da cavab verməliyim. Deməli, choose the correct modal verb istəyiriz də. Avtomatik anlattım. Need-dən sonra to var. Need-dən sonra to varsa modal deyil. Avtomatik C-ni atıram. Haven't to, hasn't to, hadn't to olmur dedik. Sadəcə bu modalın sualın karı özü ilə yox, durdazdan olurdu. Sonra yeni də atıram avtomatik. Çünki have to, has to, had to yenə dedik. Bunları durdazdan verməliydik suallarını. Əvvələ keçmir. Qalırıq B ilə D arasında. B ilə D arasında. Burada deyir, must we do this work now? Biz bunu indi etməliyik. No, you needn't. We can do it tomorrow. Can we do this work now? Yes, you must. You can do. Burada deyir ki, sən bunu sabah edə bilərsən. Burada biraz mənaya baxmalıyıq. Deyir, biz bunu etməliyik. Deyir, xeyr, no, you needn't. Xeyr, ehtiyac yoxdur. Siz bunu sabah edə bilərsiniz. Amma məsələn, deyir, qoysaq, deyir, biz bunu bugün edə bilərik. Deyir ki, bəli, etməlisiniz. Sonra deyir, bunu sabah edə bilərsiniz. O, mənasız çıxır. Ona görə cavab bu idi. Aydındır. Sonra... 84. Biz demişdik, when-dən sonra bitmiş zaman olmur. Sual cümləsində. Cümlə when he had, when had he applied. Sual cümləsi direct when had he applied başlasaydı bu səhv idi. When-lə, what time-lə başlayan sual cümlələrində nə indiki bitmiş, nə də keçmiş bitmiş ola bilər. Yəni nə have has, nə də had. Amma cümlə daxilində işlənəndə orada had possible to ola bilər, keçmiş bitmiş ola bilər. Amma heç vaxt, heç bir vəziyyətdə indiki bitmiş olmur. Mətfəz olmur. Başa düşdünüz? Keçmiş zamandası she knew, she asked. Onda when-dən sonra had possible to ola bilər. Bu səhv deyil. Mən səsin dörtdən nə olur da mənim? İndi izah edirəm. When, whether Tom came to dinner with us. Babaydakı səhv odur ki, o bilirdi Tom'un bizimlə nahara gəldiyini. Burada Tom'un nahara getməyib. Nəyisə bilirəmsə, deməli, ondan sonraki hərəkət öncə baş veribdə, düzdür mü? Tom birinci nahara gedib bizimlə, sonra o bilib. Demişik ki, ən öncə baş verən hansı zaman olur? Keçmişdəki ən öncə baş verən zaman. Keçmiş, bitmiş zaman. Had come olmalıydı. Had come to dinner with us. Ona görə 5 həftədir. Cümlənin əvvəl, cümlənin tamamlı şərtli cümlələrdə nəyə diqqət edirdik belə testlərdə birinci növbədə? Nəqli cümlə olmalıdır. Köməkçi feil mübtədə qarşısına dura bilməz. Deməli, C-də atıram do you. D-də would her boss. Would keçib əvvələ. Y-də də keçib əvvələ. Həm də how long ago olanda past perfect olmur. Past simple. Was olmalıydı. Bəli. Sadəcə was olmalıydı. Deməli, qaldı nə? A variantı. Sonra... Məlmə, siz bir qayda demişdiniz. Uvəzə olan cümlədə axırda ornat işlənirsə, bu qayda düzdür. Həmin qayda bu suala aiddir, yoxsa yox? Yox, demişəm ki, uvəzə ümumiyyətlə bağlayıcı bölməsində düşəndə diqqət edin, uvəzə sadəcə son cümlənin sonunda ya ornat olanda götürülür, ya da ki, ask, wonder, want to know, know, do you know? Yəni, tamamlıq budaq cümlələrdə bu feillərdən soru olur sadəcə. Aydındır. Burada da vardı onsa, o bilirdi. Tamam, nəyi bilirdi? Tom'un gəlib gəlmədiyini. Belə. Daha sonra? 85. Bu kompleks objekti. Fikir verin. Buranı da buranı da boş qoyub. Sırf indi siz baxmalısınız cavablara. B-də, let-dən sonra necə feil işlənir? Pulsuz. Sadə. Sadə, səhvdir. Bir çıxı baxmayın cavab. A-da let-dir, sonra make-dən sonra necə feil olurdu? Make və made-dən sonra. Orada da pul olmaz. Olmaz, susuz aynı oldu. Orada canlı olanda, make və made-dən sonra canlı olanda? Təmiz, sadə. Tulsuz, sadə. Cansız olanda? Tonla. Make-li ifadələr olanda, make progress, make a speech. Ola bilər. İnan. Məhçul olarsa, to be made. Onda da to inan olur. Bəli, ümumiyyətlə xəbər məhçuldursa, tu ilə. Deməli, sadəcə canlı gələndə tu-suz sadədir. Onda deməli, burada make me... Aa, burada biz siz nəyə fikir verin? Let me make... Yox, yox, mən burada səhv baxdım. İkinci make-ə də baxmalıyım. Hə. Burada make sadə formadadır. Deməli, burada elə bir feil götürməliyəm ki, özündən sonraki feili sadə istəsin. Onda əl onu atırıq, düzdür.
Allah tanımaz. Net olmalıdır da. Sonra bunu atdıq. Sonra deyin atıram. Want me to make olmalıydı. Qaldıq B, C, Y arasında. Burada da make a call. Make-li ifadədir. Özündən sonraki fiil necə see? To in. To in anda. B bəndi. Inform sadədir. Y-də də S qabılıdır. Deməli cavab B idi də onda. Aydındır. Mən cavabı adım. B demişdim. Mən burada bir dəqiqə onda they will let me make a call. Yo, düz demişim. Beydim. 86. Aydın oldu amca ya uşaqlar. Bəli. Dəqiq aydın oldu. Yəni birinci fiili make-a görə götürürük. İkinci fiili də make-a call-a görə götürürük. 86. Passive voice. Məçhulunu istəyir. Məçhulunu quruluşunda to be participle to. Gələcək zaman məşğulu necə düzəlirdi? Will be. Oldu. Bir sual verəndə bir önə keçə bilərdi. Hayır, bir keçir, bir qalır yerində. Bəli, ona görə anadır keçib. Beyin atırıq ki, burada passive voice quruluşu yoxdur. Çünki to be də yoxdur. Postponed, fiildə ed formasında olmalıydı. C-də də B-si yoxdur. Will the flight be postponed? Y-də də by Z yox, by them. Şəxs əvəzi sonda ortada olmur, yalnız cümlənin başında durur. Ona görə cavab dadaşlıyım. Belə. 88. 87. Yox, bu başqası da. Budur. Budur uşaqlar, bu yox 96 olan səhv. Bir saniyə, nəsə burada deyiz zamanı yükləməmişim, gözlüyün. Nəsə onu açamadım. Bir saniyə səbir edək. Rupa nə qədər şey atmışsınızsa tapa bilmir. Sən açıram. Deməli, 87 dediniz. Burada söz ehtiyatıdır da. Currency. Nə deməkdir currency? Valyuta. Ölkələrin istifadə edəyi pul vahidi. Money that is used in a particular country at a particular time. Yəni, xüsusi bir ölkədə, xüsusi bir vaxtda istifadə olunan pul. 7 də, hə? 1-ə 7. Prediction nədir? Predict. Təxmin eləmək. Prognoz. Öncədən xəbər vermə. Sinonimləri nə sayılırdı predictin? Keçən dəfə də mətnində var idi. Özü qəbul. Foresee. Forecast. Hansı prognozdur? İndi burada hansı olar? A statement about what you think will happen in the future. Gələcəkdə baş verəcəyini düşündüyüm bir şey haqqında nəsə bir cümlə, statement cümlə kimi gedir də fikir. Kiyə getdi də, statue nədir bəs uşaqlar? Statue. Heykəl. Abidə və an art object representing a person or an animal that made from a hard material. Sərt bir materialdan hazırlanan bir heyvanı, bir şəxsi təmsil edən bir incəsənət obyekti. Üçə də A variantı. Deməli, 1-Y, 2-D, 3-A. Oldu nə? Kiyəsə də gedir. Düzdür. Foretold var. Foretold bayaq da dedik sinonimini. Kiyəsə də gedir. Düzdür. Oldu onda C variantı. S, D, A. Cavab onda burada nə? 87. S variantı. Aha. Sonra? 88. Just ask for help. Deməli burada despite nə demək idi? Baxmayaraq. Baxmayaraq mənasını verən başqa hansı bağlayıcılarımız var idi? Also. Despite of. Bəli, eşitdim amca. Despite, in spite of, the, also. Fərq nə idi onlar arasında? In spite of-dan sonra... Yo, cümlə gəlməlidir. Düz deyil. O birilərdən sonrası isim. Yo, yo, sən səhv dedin, Rasif. Bu alışıdan sonra cümlə gəlir.
Bayağı indi səhv dediniz. Bir dəqiqə. In spite of, despite-dan sonra isim gəlir. The also-dan sonra cümlə gəlir. Sonra isimlə işlənən bağlayıcılarımız bir hansılar idi? Prosto təkrarlamaq üçün sual cavab edirəm. Özündən sonra isim tələb edənlər. Məsələn, because of. Of olanlardır da ancaq. Mən biləni axırda of olanlar. Söz önlü olanlar. In addition to, because of, due to, səbəbilə. Bunlar isim tələb edir. Deməli, atırıq burada 5-i. Çünki cümlə gəlib. 5 heç birini gedə bilməz. Onda anda şurayı deyin atırıq. Sonra bir boşluğa uşaqlar eyni mənalı bağlayıcılar uyğun gəlməlidir. Until və unless nə yaradır? İnkarlı yaradır. Düzdür, inkar bağlayıcılardır. Deməli, burada 2-4-dür. Bir nəvəz... İnşallah. Bir dəqiqə səslərinizi bağlaya bilərsiniz zəhmət olmasa. Neçə nəfər səsini açıb özdə hiss edirəm. Özüm belə yəni bax belə. Mən deyim sonra sizdən sual cavab eləyəndə mənim səsim bir dənə cavab verin qırıla-qırıla gəlmir çünki yazdı ki internetiniz biraz nəsə olub. Səsim aydın gəlir. Bəli müəllimə. Dilini düzəldir. Hə, vəsio. Deyirəm ki uşaqlar bir boşluğa bağlayıcı bölməsini işləyəndə eyni növ bağlayıcıları seçməliyik. Yəni, ya səbəblər, ya nəticə bildirənlər, ya ziddiyyət bildirənlər. Məsələn, elə burada despite avtomatik atırıq. Həm isimlə işlənir, həm də fərqli bir bağlayıcıdır da ziddiyyətdir. When ilə if bir-birini həmişə əvəz edə bilir. Gedəndə yaxud da getsə, eyni şeydir. Until və unless ikisi nədir? İnkarlıq bildirən bağlayıcıdır. Deməli, burada ya 2-4-dür. Ya da 1-3-dür. İndi baxırıq orada, 1-3 baxıram, görürəm, var. Bəs 2-4 var, yoxdur. Deməli, cavab 7, 1-3. Sö belə. Yəni, əgər problemin olsa, kömək üçün soruş. Kömək üçün xahiş et mənlə. Yaxud da problemim olanda mənlə kömək istə. İkisi də eyni şeydir. Düzdür, deməli, cavab 7. Aydındır, until və unless bir-birinə əvəz edə bilər, çünki ikisi də inkarlıq bağlayıcılarıdır. When and if bir-birinə əvəz edə bilir. İkisi də zaman bildirən bağlayıcıdır. Belə. Sonra 89-da talk-dan sonra nə gəlirdi? Nə samba? Kim nəsə söhbət edir? Talk-dı samba, düzdür. Phone, telefon olanda nə olurdu? Phone olanda. On. With? On. The phone. Radio, TV. Bunların qabanda nə olurdu? Radio, TV. On. O da on. On the phone, on the radio, on TV, on fire. Alov içində. Belə, deməli cavab deydi de onda. Sonra başqa sual olan? 90-da var sualınız. Mən bir də 90-a baxarım. 90. Sözləri soruşmaq istəyirəm. Nə deməkdir reserved? Reserved. Axtarış idi. Dəyişkən deyil. Dəyişkən? Təmkinli. Təmkinli. Həm təmkinlidir, əsas çəkingən. Unsociable uşaqlar. Sociable nədir? Ünsiyyətçil. Ünsiyyətçil, istiqanlı. Sosial. Ünsiyyətçil olmayan, çəkingən adam. Reserve çəkingən. Stubborn nədir? Bəs beydə qeyd eləyin bilmirsiniz. Stubborn. Gar tərs. Düzdür, bunun bir dənə də sinonimi var idi də oradan. Hansı idi sinonimi? Arrogant. Arrogant yox, arrogant boastful-dur. Yəni, arrogant boastful nə demək idi? Lovğa. Stubborn, bir də obstinate uşaqlar. Obstinate yazılır. Obstinate. Bu ilə. Obstinate, inatkar tərsdir. Bəs anyways nədir? Qısqanç. Qısqanç. Sinonimi anyways-in. Jealous. Jealous yazılır. Jealous, anyways. Qısqanc. Industrious nədir bəs uşaqlar? Əməksevər. Bəli, zəhmətkeş, çalışqan. Sinonimləri bəs? Diligent. Sonra? Hardworking. Diligent. Hardworking. Industrious, bir də painstaking. Bəs bir də easygoing? Asan yola gedən belə. Yola gedən üzü yola. İndi deyir, Helen never changed her mind about anything, whatever I say. Helen, mən nəsə desəm, qərarını dəyişmir. Nə desəm də qərarını dəyişmir. Deməli, o necə bir? İnatkar. İnatkar.
Bəli. Belə. Nə deməkdir 91-də pollute? Çirkləndirmə. Siz burada düşdü sinonimi. Hər dərs deyirdim sizə. Sinonimi? Contaminate. Contaminate, bəli. Bəs contribute nədir? Töhfə vermək. Bəli, məsələn, deyirin Nizami Gəncəvi contributes xamsa to Azərbaycan literature. Azərbaycan ədəbiyyatına xamsəsini töhfə verir. Warren nədir bəs? Xəbərdarlıq. Bəli, xəbərdar etmək. Belə, sualınız başqa? 93. 93 mətnlə bağlıdır. Bir an mətnlə göz gəzdirin. Təxmini yadımdadır, çirklənməklə bağlıydı. Mətn burada var imiş. Mən bir də yüklədim onu. 93-də nə deyir? Soil pollution nədir? Is also a concern in developing countries. İnkişaf etmiş ölkələrdə bir narahatçılıqdır. Məncə məntiqi doğrularda suxurun çirklənməsi. Causes deaths in industrial cities such as Beijing, China. Mən mətnə baxıb qayıdıb baxmalıyım jona. Mətnə düzü bugün baxmamışam uşaqla. Hə, baxaq bir de bu hissədədir. Soil pollution is a major concern both in industrial and developing countries. Bəli, burada doğrudur, onu da bir. Sonra, pollutants such as metal, pesticides seep into earth soil and contaminate the food supply. Metal və gəmirici kimi bu çirkləndiricilər yer kürəsinin suxunu çirkləndirir. This type of pollution reduces the amount of land. Ay, bir dəqiqə. Mən mətnini bugün baxmamışam, deyə şaqlar. Əvvəldə o Beijing məsələsi haradaydı? Yuxarıda. Görüm, outdoor pollution also causes disease and illness, special industrial such as Beijing. Hə, açıq hava çirklənməsi Çin və Pekin kimi inkişaf etmiş ölkələrdə xəstəliyə səbəb olur. Açıq hava çirklənməsi. Amma burada deyir, soil pollution səbəb olur. Deməli, o səhvdir də. Məsələn, bir dəqiqəm. Hə, yox, məsələn, iki səhvdir, hə, çünki orada outdoor pollution buna səbəb olur deyir. Results from metals and pesticides. 1-4-dür burada cavab. Y variantı çıxıb, uşaqlar. Bəli, bəli. Hə, mən C yazmışam. Hə, orada gördün, qeyd olunmuşdu ilə ardınca, pesticides çəkdi adına. Onun ardınca gələn cümləyə baxmalısan da, həmən cümləni axtarsan, soil pollution, ardınca a major concern in the industrial countries, bir də pesticides and metals. Görsən, deyir, deməli, bunlardır sadəcə doğru olan. Çünki bu hissədə bəhs edir ondan. Sonra tam uşaqda da oxumuşdum əlim ona, ona görə onu seçmişdim 5-i. Agriculture. Increases the amount of land suitable for agriculture. Bəlkə orada reduce deyir. Kənd təsərrüfatı istehsalı üçün. Bəli, orada reduce. Hə, burada. Reduce deyir orada. Bir dəqiqə, bir də qayıtmayın. Burada artırmaq deyir. Ən aşağıdaydı o. Bəli. Reduce deyir orada 100%, azaldır deyir. Has this type of pollution reduces the amount of land suitable. Reduce, azaldır deyir. Amma burada increase, artırır deyir. Ona görə səhvdir. Aydındır. Bəli. Sonra? 97. 97, hə, sözlərə baxaq. Oca çox böyütdüm. Məllim, baxmayıq, onu özüm üçün işarələmişdim. Onu elə bilirəm, sizə də verməliyəm. Mən soruşacaqdım. Obedient nədir uşaqlar? Obey sözü var idi. Tayyətkar. İtayətkar. Sinsiya. Səmim. Nərmin Səmim yolu. Nərmin sual və kameran açılıb. Görünmədin, narahat olma. Hə. Sincere, səmimi. Sinonimi. Frank. Frank. Sonra. Cordial. Cordial, frank, extrovert sözü var, uşaqlar. Extrovert, friendly. Bəs temporary nədir? Permanent. Adı deyil, adı. Permanent, daimi, bəli. Shy. Outgoing. Outgoing də elə bir şeydir, bu is going. Yolakilən adamlardır deyirlər, yəni hamı ilə danışa bilir. Is going nə sinonimdir də? Hamı ilə yola gedən, bəli. Brief. Brief. Short. Qısa. Qısa, bəli. Vulnerable. Yaralı. Zədələnə bilən, müdafiəsiz, belə bir tərcüməsi var. Əyilə bilən, zədələnə bilən. Humid.
Nəm. Nəm rütubətli sinonimləri. Humid. Damp. Wet. Bəli, bir də dampdır, düzdür. Humiddir, dampdır, wetdir. Aa, elə damp burada yazılıbmış. Sonra, burada başqa sual olan qaldı. Mənimə yüzü yenə səhv yazdım. Qarışdırıram onları. Və burada konkret what kind of houses, hansı növ evlər? İsim görürsən burada, Pəri. Yoxdur isim, görsən. Part. Yer bildirən isim gəlib, şimal hissəsində deyir. İsim, özündən sonra isim tələb edən hansı yazılışlıydı? Yazılışça deyir. Lay olan. Ay. Liye. Keçmişi nə idi? Layın. Laid. Laid. Üçüncü forma. Lay, laid, laid. Yəni, nə demək idi bu? Lay, laid, laid. Yox, qoymaq deyil. Uzatmaq. Deməli, yoxsa atırsan burada laidi. Laini ümumiyyətlə ataq. Liye, lay, layin. Demişik ki, verb üçlər müstəqil xəbər olmur. Qarşısında köməkçi feil olmalıdır. Has layin, had layin. Yoxdur köməkçi feili. Üçü attıq, beşi attıq. Və burada what kind of houses? Mübtədə cəmdir deyə lay satırıq. Düzdür. Mübtədə cəm olanda xəbər cəm olmalıdır axı. S var sonunda. Bunu da attıq. Cavab burada 2-4-dür. Deyəsiz, niyə bəs deyən lay eyni şəkildə eyni anda ikisi də doğru ola bilər? Çünki liyenin keçmişi nə idi? Liye. Keçmişdə lay olurdu da. Düzdür yerləşmək. Və mübtədə cəm olanda biz onun indiki və keçmiş olduğunu fərqləndirə bilmədiyimizə görə həm keçmiş, həm indiki variantını doğru götürməliyik. Aydındır. Yəni, burada hansı növ evlər yerləşir, hansı növ evlər yerləşir deyil. İkisi də doğrudur. Məlumə, lay yazılandan sonra isim tələb edirdi o, yoxsa? Bəli, lay, laid, laid. Bu, qoymaqdır. İsim tələb edir mütləq. Liye, lay, lain. Ling, üçüncü forması, ayıncı forması da lingdir. Bu, yer bildirən söz tələb edir. İsim tələb etmir. Varsa səhvdir. Sən o liyenin keçmişi layına, qoymaq fiilinin keçmişi layı mübtədə tək olanda fərqləndirə bilirdin. Məsələn, what can, house desəydi, məsələn, dördü səhv bilərdi. Hə, daha doğrusu yenə düz ola bilərdi. Keçmiş axı layıdı. Aha, bəli, boşuşdum. Amma yenə yadımdan çıxır sonra, yəni. İsimdə uşaqlar tamamlıq. İsim tələb edən lay, laid, laiddir. Yer bildirən söz tələb edən liyal, lay, laindir. Hansı məhçul olurdu? To be laying yoxsa to be laid? Laid yoxsa laid idi də? Bəli, üçüncü ola bilər, amma beşincini to be ilə görsək səhvdir. Çünki təsirsiz feildir. Başqa? Burada sual... 99. Sual cümləsinin quruluşu necə olurdu uşaqlar? Sual sözü, köməkçi feil, mübtəda xəbər. Bəli. Sual sözü, köməkçi feil, mübtəda xəbər. İndi deməli, burada bir də səhvdir də söz sırası pozulub. To which of you did he give? Does he give? Yoxdur köməkçi feil. İki düzdür. Whom-un sözünüz öz qarşısında durur. Söz sırası da doğrudur. Was that dictionary suggested? Üçdə... Səhv. Bir hamın of them will the boss send to her. Söz sırası doğrudur. Dörddə səhvdir. Ego olanda hansı zaman olurdu? Bitmiş olurdu. Did olurdu, was olurdu. Have, has, had olanmaz. Bitmiş olmur. Və beşdə də səhv yoxdur. Çünki since when deyirsə, when-in qabanda since varsa, xəbər bitmiş zamanda olmalıdır. Have you been interested in history? Düzdür. Amma təkcə olsaydı, bitmiş olmur. Demək, sonra... Məlumə, orada maraqlanıldı, məhçuldu olur ki, interested. Interested özü məhçul deyil ki, birləşmədi, ifadədir. İfadə kimi gedir. To be interested in, keçmişdə olur, was, were interested. Bir gələcəkdə olur, will be interested. To be dəyişir deyil bir zamana görə. Yine orada məhsulluq yaratmır mənim. Yox. Burada special notes da atmışam ya qrupa. Onlar qrupa atmışam, bilmə, ənənəvi qrupa atmışam ya yox. Amma bir səsin yazmışdım. Dedim, bir sıra ifadələr var. To be ilə işlənir. İdisi var, amma məhçul növ sayılmır. To be located, to be situated, yerləşmək, to be disappointed, məyus olmaq,
to be interested in, maraqlanmaq. Bunlar məhçul xəbər sayılmırlar. Aydın da. Bildim məlumə. Mən elə bildim ki, orada məhçulluq yaradır bin var deyil. Yo, yo, yo. Bunlar məhçul deyil. Məhçul növ soru isə qətiyyən doğru götürmürük bu ifadələri. Başqa sual olan qaldı burada. Onda bir dənə listini geliyə. Mən də iki dəqiqə istirahat edim. Sonra keçər şey testlərə. Deməli, sabah onlayn dərsə əlavə öz ənənəvi dərslərinizə mütləq qoşulun. Uşaqlar, xahiş edirəm. O günlərim ikinci gün çox bərbat şəkildə qoşulmuşdu uşaqlar. Demək olar, heç kəs yox idi. Şamil, sən də qoşulmamışdın səhər qrupuna, öz qrupunda. Şamil, dərsdə deyim. 19 nəfərlik qrupdan 9 nəfər dərsdə iştirak etmişdim. Dərsdə idim axı mən, deyəsən. Sən bilmə, deyəsən. Xəbərin yoxdur dərsdə olub olmamağının. Bunları burada elətdirirəm ki, onların gələn həftə ənənəvi dərsdə o birisləri çıxartdırıb gətirə bilirəm. Bunları yox amma. Deməli, bunu elədiniz deyəsən, hə? Eləmişdiniz o günlərim. Bəli, eləmişdi bunu. Bunu da elədiniz deyəsən, hə? Bunu da eləmişdi. Bəli. Bunu? Yox, bunu yox. Okay. Yox. Oxuyun bunu. Səsləndirim sonra. Müəllim, o birisi sınağı atmayasınız, cavablarını deməyəsiniz. Tam deyəcəm, dedim listinin gedək, sonra deyirəm də. Səsləndirəyim. Yoxsa mən biraz tezim tələsirəm. Tamam. Səsi paylaşım. Bu neçənci idi? 12. Səs gəlir, görün. Bir dəqiqə səslənim. Listen and answer questions 1 to 6. The National Cancer Institute warns that cigarettes are harmful and cause cancer. About 500,000 people in the U.S. die every year from smoking-related conditions. In January 2017, Hawaii became the first U.S. state to raise its smoking age to 21. In other U.S. states, the legal age is usually 18 or 19. Richard Cregan has proposed a new bill to increase the smoking age between 2020 and 2024. It suggests that the smoking age should go up to 30 in 2020
40 in 2021, 50 in 2022, and 60 in 2023, until finally, in the year 2024, people would need to be 100 years old to buy cigarettes. He calls the cigarette industry a ridiculously bad industry, because the tobacco industry designs this highly addictive product, knowing that it is harmful and life-threatening. His new bill may become state law if it passes through the state bodies and strong negative reactions from tobacco. Çok 20 eşitti zı. 20 bir defa koyacaksınız kulağınıza. Rus gözüne bakın. Şey vakti size gelir oradan. Bağlayayım mı? Maneti. Yok. Maneti değil. O mende yok. Ses gelir ama. Melime. Bəli. Üçüncü sualda 1, 4, 2 tane variant da var ya. Da? Üçüncü sualda 1, 4. Hayır, onda beyni de eğer hele düşünürsüzse be onda deyinde yazın eğer hele düşünürsüzse. Ha. Bir nefer bir de koşulsun. Bir saniye koşuldu görüm o. Koşulmalıydı. Ha koşuldu. Kemal dinlenmeyi derik. Prosta sen geciktin bir... Biliyorum ben. İndi sen ekrana bak birini seslendiririm ikinci dəfədir. Sen bir dəfə eşitmiş olacaqsan. Təxmini gör yazabilirsən. Listen and answer questions 1 to 6. The National Cancer Institute warns that cigarettes are harmful and cause cancer. About 500,000 people in the U.S. die every year from smoking-related conditions. In January 2017, Hawaii became the first U.S. state to raise its smoking age to 21. In other U.S. states, the legal age is usually 18 or 19. Richard Cregan has proposed a new bill to increase the smoking age between 2020 and 2024. It suggests that the smoking age should go up to 30 in 2020, 40 in 2021, 50 in 2022, and 60 in 2023, until finally, in the year 2024, people would need to be 100 years old to buy cigarettes. He calls the cigarette industry a ridiculously bad industry, because the tobacco industry designs this highly addictive product, knowing that it is harmful and life-threatening. His new bill may become state law if it passes through the state bodies and strong negative reactions from tobacco. Şey yazdınız? Sen. Deyim cevaplarım. Bir dakika benim mi? Zahmet olmasın.
Tamam, gözləyirəm. Mən tələsmirəm. Deyirəm birdən siz mən gözləyirsiniz. Ona görə deyirəm. Gütdü yoxlayaq onu. Bəli. Tamam, yoxlayaq. Bir D, iki S, üç A, dört D. Bir D, iki S, iki S deyirim, iki S, üç A, dört D. Düz oldu ama da? Hamı da deyirim, kim desə düz oldu hamısı. Mənim 2 səhv deyir 1. Mənim 3 də cavab C olmuş. Orada USA demir axı. Word deyir dünyada. 3 də A-dır, 4 də D. Nədir mübahisəli olan Rasib? 2 də B variantında USA demir axı. Notu istəyir. O Word dünyada deyir. Ölür. USA dedi, USA dedi. Bax mətinə. Mətin əsasında da baxaq. Öyle başta deyirdi onu. Görsen in the USA deyir. About half a million people in the USA die every year from smoking related conditions. Aha. Başka sual olan? Mənim, üçdə bir dənə testə baxa bilərik. Üçdə nə? Üçdə cavab olmalı deyil ki. Üçdə cavab nədir? Üçdə cavab adı. Yəni bir ikini deyir burada. Görək. Orada deyir ki, suggest improving cigarette age deyir. Industry demir axı. Bax, bir dəqiqə. It suggests that Richard Cregan Richard Cregan has proposed in... Mən maliyəmi. Nə? Sağ ol. Sıramı məlumə, sağ ol. Mən hansı ki, Rasif, sən çıxırsan? Mənəm, Rasif. Bəli. Yaxşı, çıx. Oldu. Burada bax, eyni cümləni deyir də, təklif edir yeni. Bu düzdür. 200% düzdür. It has been proposed by Richard Cregan. New bill hakkında deyir, yeni qanun hakkında. Sonra orada ne deyir? İkinci, it suggests improving cigarette industry. Sigaret sənayesini təkmilləşdirməyə təklif edir. Üçdə, it aims to increase smoking age up to 100 yaşına qədər artırmağı məqsəd qoyur qabağına. Dörddə de deyir ki, it's an agreement between cigarette companies. 2-3 düz olur da. Çünki o sigaret yaşını artırırsa, deməli bu industriyaya ziyan vurur da. Cigarette industry. Belə bir cümlə ümumiyyətlə, heç birini demədi ümumiyyətlə. It suggests the smoking age should go up to 30 in 2020-30 yaşına qədər. 30 yaşına qədər deyir də. 40-a qədər, 2050-yə qədər, 2060-a qədər. Finally, 2024-də isə 100 yaşına qədər. He calls cigarette industry ridiculous bad industry. Because the tobacco industry designs. Həqiqətən demir ya burada. Mən də 2-3 yazdım. Düşdüm ya müəllimə. Yadıma düşdü bu. Həqiqətən yox, 2-3-dür burada. Çünki onu demir axı. 100 yaşına qədər artırmağı təklif edir də, düzdür də. Cavab burada 2-3-dür. 2-3 yazanlar onda doğrudur. C variantıdır. Başqa sual olan? Mən 4-ü səhv yazmışam. 4-ü səhv yazmışam. New bill become sonda deyir onları. Bill may become state law, qanun. Dövlət qanunu ola bilər. If it passes through the state bodies and strong negative reactions from tobacco companies. Ha. Bizdən wrong istəyirdi də. Bizdən nə istəyir? Wrong, səhv cavablar istəyir. Onda state bodies dedi. Onda cavab necə D ola bilər? Wrong. Və if it agrees... D oldu da. Cavab nədir burada? D variantıdır. D çıxıb cavab. 1-4 çıxıb, düz deyir, ikini seçməyib. İkiləri attıq, A-nı və B-ni, D-ni attıq. Ya 3-4-dür, ya da 1-4. Cigarette companies. Baxırdı, wrong deyir də, çünki orada. State bodies-nin companies-i deyir. Orada o birisini demir. Companies-i deyir də, düzdür, ha, 1-4-dür. Sigaret çəkənləri demir. Doğrudur bu. Söv.
Başka... Mətnin adı müəllimə. Mən mətnin adında orada şey yazmışdım. Warning by National Institutes. Ona cavab. Sən nə yazmışdın? Mən onu yazmışdım. Yox, bir məndə. Ümumiyyətlə dəxilsiz daxı. Milli institutlar tərəfindən xəbərdarlıqlar. Xəbərdarlıq deyil. Sırf Amerikadakı qanuni siqaret çəkmək yaşından bəhs etmir. Orada havayın adını çəkir. Digər ölkələrdən də bir neçəsinin adını çəkir. Sonra yedə xərçəng deyir. Siqaretin nəticəsi kimi xərçəng. Xərçəngdən bəhs etmir. Sadəcə səbəb olur. Cədə dedi ki, siqaret sənayesi və şirkətləri. Bundan bəhs etmir. Bu yeni qanundan bəhs edir ki, 100 yaşına qədər falan falan yaşa qədər çoxaldılsın falan belə şeylərdən. Belə. Bundan başqa birini dedək, yoxsa testə keçək ardınca. Deyək də mənim. Bir dənə deyək. Yaxşı, birini deyək, sonra keçək o birisi sınava. Mənim dialog tipləri sınıqlarımız var. Bəli. Gəl, bunu onunla düşün. Dialog tipləri elə bil, istəyirəm, sabaha hansı testlər eləmişsiniz? Kitabçı kitabdan vermişdiniz, 5-6 sınav yazmışam. Belə deyim, ikinci gün ənənəvi dərsdə və onlayn qruplardan da qoşulanları da gələn həftənin üçüncü gün. İki dənə o dialog tipliləri, məsələn, qəbul üçünləri, onları dərsdə elətdirəcəm, çıxartdıracam özüm sizin üçün. Dərsdə elətdirəcəm. Yaxşı. Ənənəvi dərs ona görə hamı gəlsin, onlayn dərsdə olanlar da özü qoşulsun. Çıxıb dərsdən. Dərsdən çıxıb qapını ordu. İndi bunu oxuyun. Bura nöqtə düşüb, kiminsə. Bu nöqtədən nə? Places-dir bu. Places deyirəm də. Place də orada, yer. Uşaqlar dərsdən çıxmayın. O bir sınavımız da var elə. Mənim istəyirsə, qoşa bilərsiniz. Qoşum. Bəli. Bəli, müəllimə. Tamam. Səsləndir, səsi paylaşmışam ondan sonra. Bir də baxım. Bu isə 13-cü. Bir dəqiqə. Səsləndirdim, gəlir. Listen and answer questions 1 to 6. Researchers and experimental archaeologists of the German Archaeological Institute train Syrian refugees and Jordanian experts in cultural work. Train the Trainers is a project started by Dr. Claudia Burig and Dr. Frank Andrasko in Gadara in 2015 to raise awareness among local children and young people, as well as their parents, about the cultural and natural heritage
in their region. The program is for teachers, students, and Syrian refugees in Jordan. A total of more than 400 children and young people have taken part in the courses to date. Six workshops were held between 2016 and 2018 to look at the history and prehistory of the region, the ancient city of Gadara. The village of Umgais, established in the late 19th and early 20th centuries, was also a part of the program. The program participants learned about the houses and their decorations and furnishings, as well as about everyday life in the village. Listen and answer questions 1 to 6. Researchers and experimental archaeologists of the German Archaeological Institute train Syrian refugees and Jordanian experts in cultural work. Train the Trainers is a project started by Dr. Claudia Burig and Dr. Frank Andrasko in Gadara in 2015 to raise awareness among local children and young people, as well as their parents, about the cultural and natural heritage in their region. The program is for teachers, students, and Syrian refugees in Jordan. A total of more than 400 children and young people have taken part in the courses to date. Six workshops were held between 2016 and 2018 to look at the history and prehistory of the region, the ancient city of Gadara. The village of Umgais, established in the late 19th and early 20th centuries, was also a part of the program. The program participants learned about the houses and their decorations and furnishings, as well as about everyday life in the village. Yoxlayaq mənim. Hamı bitirib? Bəli. Bitirmişsə yoxlayaq. Deməli. 1D, 2D, 3S, 4A. Belə. 1D, 2D, 3S, 4A. Sual olan var. Mən bu mətnin adını bir türlü tutdura bilmirəm. Yo, baba, heç vaxta bəhs edir də. Yəni kimlər iştirak edir, nə üçündür, nə öyrədilir. Bax, A-da deyir ki, background, yeni proqramın arxa fonu. C-də deyir ki, proqrama yerlər, places, yerlər. Yer adı çəkmir. Training of the participants, iştirakçıları, sırf iştirakçılarından danışırmı? Xeyr, nədir? Emalatxana adı da çəkdi. Adı deyəndə emalatxana da çəkdi. Yəni, sırf iştirakçılarla danışmır. D-də məqsədi deyir, ha, budur da cavab. Y-də də training, bu məşqin baniləri, founders baniləri, sırf baniləri haqqında danışmır. Ona görə cavab olur D variantı. Sonra, başqa? Üçdə bəs mən. Özdə? İyim adı çəkmir heç burada. Deyəcəkdim ki, sonda çox vaxt xatırladır burada. Hə, üçdə nə deyir?
3'də German Archaeological Institute trains. Burada Alman Arkeoloji İnstitutu ya bu proqramı yaradıb da. Yəni amma kimlər burada təcrübə olunur? Onların adlarını baxın, burada baxaq, qeyd olunur. Train Trainers is a project started by Dr. Claudio Burri. Trains are among local children, young people as well as their parents. Sonra burada çəkir train Syrian refugees and Jordanian experts. Almanları train məşq etdirir deyilmi? Xeyr. Hamısının adını çəkir Jordanian experts, teachers and students, Syrian refugees, local people. Çəkmir. Wrong istəyir də səndən də səhv istəyir. Sonra başqa sual olan var? Mənim bir dənə gördə də baxa bilərsən olmasa. Workshop istedi. Məsələn, burada 6 dənə dedi. Ona görə səhvdir. It started by local people. Yox. It started by Dr. Claudio Burig and Dr. Frank Andraško. Ona görə burada dedi səhvdir. Ceyni dedik 6 dənə olur. It started in 2018 ama in 2015. 2015-ci ildə başladılıb bu proqram. Ona görə 7 səhvdir. Beydə də more than trainers joined it. 400-dən çox təcrübəçi bura qoşuldu. Amma a total of more than children and young people have take part in the courses. Trainers yox. Uşaqlar və gənc insanlar qoşulub bura. Ona görə səhvdim. Bey yazmışdım. Aydındır. Mən çox sağ olun. Belə. Çünki onu deyir, Umgais was established in the late 19th and 20th centuries was also a part of the program. O cümlənin belə olduğu kimi deyir burada. Belə, onda keçək indi o digər sınağımıza. Deməli, açım onu. Ən çətini sizə hansı gəldi 3 sınaq arasında? Mənə kainat gəldi. Qarışıq idi o biraz. Məncə kainat deyil idi. Master nömrə 1-ci idi mənimə. Master nömrə 1-də deyil. Master nömrə 1-in sınağı deyil idi bunlar. Məllim, sınaq... MS. İkinci olan. 1, 2, 3, 4, buydu da deyilsin sən. 24.01 kim o? Aha, o. Yox, deyil. İndi o yox, deyəcək. İndi onu yoxluyuruq da, elə. Buydu da mətn həm. Skate park. Bəli. İstəmirdim bu gün. Deməli. Uşaqların axırda kimsə bu testlərin cavabını qrup atsa yaxşı olardı. Mən bir dəfə də yoxlayalım. Tamam. Biraz gecə qoşuldum. Tamam, atarım. Atarım ben. 76 Cem, 77 Cem, 78 Bakı, 79 Y, 80 düşmür, 81 A. Benim diğer dizde cevabım yine. Baştan diyeyim. Yok, 80 ne oldu? Ha, 80 oldu. 80 niye diyeyim ki? Düşmür ağır yazmamışım. Diye. The article raised doubts about how effective the new drug really was. Məqalə yeni dərmanın necə təhsil olması haqqında şübhələr irəli sürdü də belə bir şey olmalıdır. Nə dərəcədə əhəmiyyətli olduğunu göstərə bilərdi deyir. Mən nə dərəcə əhəmiyyətli olduğu şübhələr yaratdı. Şübhələr bu ola bilər. Şübhələr yaratmadı C deyil. Son qoydu deyil. Nə dərəcə əhəmiyyətli olmalıdır şübhələr yaratdı. Bir dək B ilə Y eyni cavab deyil. Məqalə yeni dərmanın. B-di cavab. Tamam, sağ ol. 81 kırmızılayıcı cümleyiz. 81 A, 82 C, 83 Y, 84. 84 degam. 84 D, 85 B, Bakı. 86 D, 87 Y, 88 Y, 89 A, 90 Bakı. 91 C, 92 Bakı, 93 A, 94 D. Yəqin 94-də bəziləriniz Y yazmışsınız, genosid.
Yo, mən sen yazmışam abi. Mən B. 95Y. Əlaqəsiz atmışam. 95Y, 96, 25, 97, 1, 3, 5, 98, 1, 2, yüzde isə 5, 3, 2, 1, 4. Belə, şimdi suallarınızı verin. 96 ne olur? Aa, mən ekrana verməmişəm bunu. Vermem. Ben de elə biləm ekrana vermişəm. Ha. Ne oldu? Ne sual verirdiniz? Kimse ne soruştu? 96 ne oldu? Ne oldu şu an? 96, 2, 5. 2, 5. Aha, verin. Arda, 82. 82'ye kadar sualınız var. 79. 79. I am always, deməli, since'dan sonra to, till, for, since'dan sonra saat gələ bilir, hə, saat 2-dən bəri deyə bilirik. Sadəcə, home'un qabağında nə olur? Evdəyəm deyirəm sən. At home. To be'dən sonra, bir de stay feilindən sonra qalmaq. Home'un qabağında at olur, qalan heç bir halda home sözünü ilə işlənmir. Deməli, onda burada C ilə deyin atıram ki, boşluq verib səhvdir. Və from, dan, dən, to da nədir? A, ə. Saat 2-dən 4-ə kimi, 4-ə kimi. Həmişə evdə yem. Amma A-da bəli saatlar qabağında ət olur. Əgər saat 2-də 5-də deyirəmsə. Məsələn, A-nı qoysam saat 2-də 4-də kimi bu səhvdir də. B-də since də qoya bilərəm əslində. Amma since olması üçün xəbər hansı zamanda olmalıdır? Səhvəz. Ona görə B-də səhvdir, qalır ki. Saat 2-dən 4-də kimi. 78. 78-də qısa cavablarda dedik ki, ümumiyyətlə daha doğrusu bu sualdır. Sualı hansı modanla, hansı zamanla sual verirəmsə, cavab da o cür olmalıdır. Ona, o zaman da cavab verməliyəm. Bax, burada has to-dur. Has to, have to. Necə sual verirdik bu modallara? Did-lə, do-la. Burada do-da. Azla, have to-ya, do-la, bəli. Və did attım. Did keçmişdi. Have attım. Had attı. Bir dənə do-daz olan hansıdır? B-di. Ya do-daz olmalıydı. Aydındır. Bəli. Sonra? Başqa? 83. 82 də demişdi kimsə, hə? Birinci ilə 82 demişdi kimsə. 82-də bax, when var. When, while, till, until. Bayaq dedik ki, bağlayıcılardan sonra hansı zaman atırdıq? Bəli, will, shall, would. Deyin attıq, will. Gələcək zaman olmur, bitmiş zaman olmur. Sonra həvhəzət də atır. Bəli, həvhəzət də olsaydı atardıq. Sonra bax, zaman uzlaşması. Harda pozulub zaman uzlaşması? B-də. B-də, did keçmiş, həz indiki. Sonra baxırıq, B ilə attıq deyini. Sonra pozulan başqa bir yoxdur deyirsən. Hə, yoxdur. A, yox, bax, burada bizə ipucu verib, uşaqlar. Was verib. Keçmiş zaman verib. Deməli, hamısı keçmiş olmalıdır usta. Hə, onda yenə də B gedir, D gedir. Qalırıq A, D və A, C və Y variantları arasında. Yadınızda da belə bir şey demişdim ki, əgər when budaq cümləsi ilə başlayıb, ard-arda üç zaman istəyirsə, ilk iki zaman past simple-dir, sonuncusu past perfect-dir. Çünki ən axırıncı, ən öncə baş verən hərəkət sondakı hərəkət olur. Mən çünki deyir, vağzala gələndə dostumu tapmadım orada. 5 dəqiqə gecikdiyimə görə və qatar da çıxıb getmişdi artıq. Artıq getmişdi. Ona görə burada ya C-di, ya Y-di. Y-də də səhv odur ki, qatar özü tərk edirdi, düzdür. Left kimsə tərəfindən çıxıb getmir. Ona görə məhçul xəbər ola bilməz. Cavab C-dir. Qatar artıq çıxıb getmişdi. Və mən də dostumu orada tapmadım. Başa düşdü uşaqlar. Ard-arda ardıcıl üç hərəkət verirsə, əgər siz hamısı past simple, yaxud məsələn A və C variantları arasında qalanda bu cür tiplilərdə həmişə sonuncusu had olan üstünlük veririk. Çünki ən sonuncu hərəkət ən öncə baş verən hərəkət olur.
Müəllimə, 83-də siz cavabı səhv tapmışsınız. Deyirsən, everyone olmalı deyil orada. Bir dəqiqə baxın, ola bilər. What's the matter? Nə baş verib? Else varsa ümumiyyətlə, else nəyinə işlənirdi uşaqlar? Törəmələr. Sual əvəzlikləri. Bir də sual əvəziklərindən sonra, bəli. Ona görə boss-a atıram. Boss ola bilməz. Sonra bir dənə istisna var idi ki, yox, sən mən səhv deyiləm, sən səhvsən Pəri. Bir dənə istisna var idi ki, mən səhvim deyəndə biraz pis çıxdı. Yəni, mən səhv ola bilərdim. Burada tez-tez yazanda olur məndə də çoxlu səhvlər. Amma istisna törəmə var ki, ondan sonra else olmur. Every-nin törəmələri ilə else işləmir uşaqlar. Everybody, everything, everyone, everywhere, else ola bilməz. Ona görə A və B-ni atıram. Qalır D və Y. Üzü mənaya baxaq. Nə baş verib deyir? Partidə heç kəs deyir əylənən bakılıq board. Nə olur, onu bilməz. Xəməlimə, inkarlıq var orada, bat var. Amma burada everyone da olmamalıdır. Axı, everyone törəmələrindən sonra else gələ bilməz. Burada nəsə test səhv qurulub. Bir dəqiqə. Yox, konkret səhvdir. Everybody, hər kəs, daha hər kəs deyəmərəm. Tamamilə səhvdir. Every-dən sonra həmişə else-i ataq. Else-lə everyone, everybody, everything, everywhere olmur. D və Y qalır. Tanımada ola bilməz ki. Dənən görünür. Amma sən deyir, sıxılırsan. Sən deyir, sıxılırsan. Amma o da olmur. Yəni, mənaca da nə olandı? Heç kim deyir, əyləncəli görünmür. Amma sən... Mənaca everyone olur da. Yox. Burada qramatik cavabdan yerdir. Burada neysə dəyişək. Məsələn, burada eləyək. Ya partidə amma olan hər kəs əylənirdi. Bu test mənaca səhvdir, amma qramatik yedir uşaqlar. Batı filəndə olmur. Axırıncı cümləni silsən alınır əslində. Batı filəndə soğuk qoyaq. Vergisdən sonra hamısını silsək. Soğuk qoyaq. Ona görə də sən sıxılırsan deyir. Soğuk qoyaq. Çünki yo, burada mən baxan kimi qramatik cəhətdən o birisilər duyulur. Somebody də məsəl üçün. Daha heç kimsə deyir əylənir, amma sən deyir, sıxılırsan amma. Olmur, hə? So eləyək, onda düzgün olur test. Beləm. Sonra? Sonra nəyə baxaq? 87. 87-yə qədər var sual olan? 85. There is the right-la başlayan cümlələrdə xəbər özünə yaxın isimdən uzlaşır, düzdürmü? Və biz apostrofdan sonraya baxırıq uzlaşmada, yoxsa əvvələ uzlaşmada hansıya baxırdıq? 85 dedilər, eylem. Hə, mən 86-ya baxdım. 86 sual olan var. Mən 85-ə baxa bilərim. Bildim, mən səhv baxırdım. 85 eşitdim, 86-ya baxdım. Paper, please. Zəhmət olmasa kağız. Məsələn, bir də soruşsam ki, kim kağız istəyir? Onda deyərəm ki, she wants, yaxud I want, Jack wants. Kimsə adı çəkməliyəm, düzdürmü? Bir uyğun gəlmir. Do you want paper on plastic? Or plastic, or var. Bu alternativ sualdır. Sən kağız istəyirsən, yoxsa plastik istəyirsən? Mən də deyirəm, zəhmət olmasa kağız. Doğrudur. Üçdə, what do you want? Nə istəyirsən? Deyirəm, paper please, zəhmət olmasa kağız. Bu da doğrudur. What do you want paper for? Sən niyə istəyirsən deyir. Onda mən deməliyəm ki, tutaq ki, mən bunu nə üçün I will use it for making, for example, something. Deyə nəsə hazırlamaq üçün istəyirəm. Məqsəd deməliyəm, səbəb deməliyəm. Uyğun gəlmir, yəni, buradakı cavabına. Ona görə 2-3-dür. Aydındır. 88. 87 də deyən olmuşdu, deyəsən, hə? 87 də var, hə? Deməli, bax, house yer bildirir ya da cansız olduğunu nədən bilir? Fikir verin, cümlənin sonunda in var. Yer bildirən isimdən sonra sonda in olanda, söz ön olanda, in, on, at. Hansı bağlayıcılar ola bilərdi uşaqlar? Which in. Which in. Sonra? That. That in. Axırda bir də boşluq. Bir də boşluq axırda in. Ona görə burada sadəcə onda birə a gedəcək, düzdürmü? Which axırda in. Where ola bilməz, çünki where ilə başlayan cümlənin sonunda söz önü olmur. Sonra kiyə baxıram, fans, azarkeşlər, isimdir. İsimdən sonra what ola bilər? Xeyr. Sonra canlı isimdirsə, where ola bilməz. Who ilə whom qalır. Whom-dan sonra nə gəlməli idi? İsim. Mübtəda.
müptəda. Amma want xəbərdir. Canlı isimlə xəbər arasında dedik. İki bağlayıcı olurdu. Hansılar olurdu? Who bir də hansı uşaqlar? That, bəli. Deməli, onda ikiyə D gedir. D variantı. First, who wanted to buy tickets? Qaldıq 3. Söz önüdən sonra who wanted? Söz önüdən sonra where işlənə bilməz. Qaldıq C və Y variantları arasında. Pack nədir? Paketləməkdir, düzdür mü? Biz nəyisə paketləyirik. Kimisə yox. Ona görə 3-ü də C gedir. We want to write a list of what we need to pack. Biz yəni nəyisə paketləmək, qablaşdırmaq istəyiriksə, onun siyahısını yazmaq istəyirik. 3-də C olacaq. Belə. Aydındır. Sonra 88, 88 demişdi 88-i. Evet. Aha, bu logical-dır, məntiqi. Many young people move to the big cities. Bir çox gənc insanlar böyük şəhərlərə köçürlər. In order to nə deməkdir uşaqlar? In order to. Nə deməkdir? In order to, in order that. Əvəzində. Yox, məqsədi ilə, məqsəd bağlayıcısıdır. Hansılar idi? Ona görə. Üçün. Üçün müəllimə. Üçün. In order to, in order that, so that. Yanaşı yazılan so that. Üçü də üçün məqsədi ilə deməkdir. Daha çox az vaxt keçirmək üçün böyük şəhərlərə köçürlər, səhvdir. B-də in spite of the job opportunities in big cities, böyük şəhərlərdəki iş imkanlarına baxmayaraq böyük şəhərlərə köçürlər, xeyir, baxmayaraq yox. Əslində olmalı idi because of the job opportunities. C-də çünki ailələr, onların ailələri onu, yəni böyük şəhərlər bəyənmirdi. Xeyir, yəni bu da mənasızdır. D-də deyir as there are many jobs in the villages. Kəndlərdə çoxlu iş imkanları olduğuna görə böyük şəhərlərə köçürlərmi? Xeyir, deməli 7. Deyir ki, as there are few jobs available in the rural areas. Rural nədir? Rural. Kənd yeri. Bəli, kənd bölgələrindəki bölgələrində uyğun işlər az olduğuna görə. Few azdır, yox dərəcəsində. Az olduğuna görə böyük şəhərlərə köçürlər. Çünki böyük şəhərlərdə daha çox iş imkanları var. Belə. Sonra başqa sual olan yoxdur uşaqlar. Yox, çox sağ olun. Baxarıq da məli. Neçə? 100. Sonuncu 100-ə? 97 də ya. 97. Can you tell me? Cümlənin əvvəlini verib ardını tamamla deyəndə dedik orada nəqli cümlə sırası olmalıdır. Dörddə ona görə was it köməkçi feil əvvələ keçib səhvdir. Who you meet last week? Bilirsiniz ki, niyə səhvdir? Sonda last week var, keçən həftə. Deməli, onda meet yox, met olmalıydı. Xəbər keçmişdə olmalıydı. Qalanları doğrudur, çünki heç bir səhvlik yoxdur. Söz sırası, zamanlar hamısı doğrudur. Özə fikir verirsiniz, can you tell me? Do you know? Want to know? I know? Ask, wonder. Bu feillərdən sonra demişik ki, görürsünüz, birdə, üçdə zaman uzlaşması pozulub. İkinci tərəfdə keçmiş sadə və davam edici ola bilər. Pozulur zaman, amma doğrudur. Sonra 100 dedi, sonra 100-də nədir dialoqdur yəqin ki? 5 was var burada, amma ki burada birinci his woman servant entered his library. Görsünüz, deyir, onun kitabxanasına daxil oldu. Deməli, bu birinci ola bilməz. Çünki o şəxs haqqında birinci məlumat verməlidir ki, sonra onun, onu, ona desin. Einstein did like to be troubled while he worked. Einstein deyir, işləyərkən narahat edilməsini xoşlamırdı. All his people knew it very well and tried not to enter his study when he was there. Study isim kimi uşaqlar çalışma otağı kimi də gedir. Bütün insanlar bilir, bunu çox yaxşı bilirdi və o orada olanda, otağında olanda, çalışma otağında. Ora daxil olmamağa çalışırdılar. Sonra 3. Once his woman servant entered his library to clean it. Bir dəfə deyir, qadın xidmətçisi kitabxananı təmizləmək üçün o daxil oldu ora. O bir neçə qəribə görünüşlü insan gördü. Hansı ki, yəni onun kitablarını böyük bir çantaya doldurmaq istəyən bir neçə şəxs gördü.
Sonra Kim, as the thieves didn't notice her, she stepped out of the room. Oğrular onu görmədiyinə görə otaqdan addımlayıb çıxdı və Aylimin otağına qışqıraraq qaçdı. Sonra bir, there are thieves in your study, professors, she cried out. Sizin otağınızda oğrular var, professor, o qışqırdı. Axırda da dörd, well, what are they reading? The scientist said without looking up. Yəni onlar nə oxuyorlar? Alim ona baxmadan cavab verdi. Belə, no reaksiya. Başqa? 96-ya baxa bilərik, dördə ancaq. 96. To do many, to make reports. Make reports, məruzə hazırlamaq. Just nəyinə olur uşaqlar? Yeməli, içməli şeylərin hansı nəyinə verməliyik yalnız? To have ya to make. Siz nə qaydalar atmışdınız WhatsApp-da? Orada bunlar, bu so such, to many, bunların qaydası var. Yadından çıxıb bunlar. Nə necə işlənirdi? Katmışam ən-ənəvi qruplara. Kağız şəklində vermişəm. Online qrupda isə şeydir, belə, necə deyim, Word şəklində atmışdım. Əgər kim ənənəvi dərsə gəlməyibsə, yoxdursa, ataram qrupa, götürərsiniz, yəni sizdə. Çoxlardan da burada İngilizcəxar var, kimdə varsa, hər şey edirəm, qrup atar, mən göstərəm. Vermişəm ənənəvi qrupa, propositionu da vermişəm. Kim gəlməyibsə, mən ənənəvi deyiləm. Online. Nərimin cabbarlıdır danışan. Bəli, bəli. Ha, sən dedim də. Hə, sən sonradan qoşulmuşsan. Yaxşı, mən yazarsan atarım. Belə, make reports olur. Shopping nə ilə olurdu uşaqlar? Tutu. Sonra burada nə qaldı? Digərləri hə, doğrudur. Belə, başqa sual olan? Yoxdur. Bir dəqiqə bir şey, bircə saniyə çıxmayın. Görün, burada nəsə qaldı, mən soruşmaq istəmədim. Hə, burada generation nə kimi gedir uşaqlar? Generation əslində nədir? Nəsil. Amma burada bir də onun əmələ gəlmə istisal edən mənası da var. Production-dan sinonim kimi gedirlər uşaqlar. Benim, çünki genosid nədir? Genosid. Soyqırım. Genosid. Soyqırım. Production nədir? Dağıntı. Dağıntı, məhv. Production nədir? Yeni dönəm, yəni yenidən. Club. Revolution. Club. Düz demədim, revolution inqilabdır da, ha? Bəli, bəli, inqilab. İnqilab. Sonra burada başqa mətindən sözlər. Mətində ümumiyyətlə, heritage nədir bəs? Heritage. Miras. Miras, is, bəli. Sinonimi nədir heritage-in? Inherit sözü var uşaqlar. Inherit, miras qoymaq. Inherit. Belə qeyd eləyərsiz. Bu qədər xahiş edirəm, əlavə dərslərə qoşulun və tapşırıqları yazın. Əlavə dərslər mənə yox, sizə xeyirdir. Bəlkə 6-cı gün deyilərdim, amma çox böyük söz verməyim. Bu həftən 6-cı gün bəlkə eləyə bilərəm, çünki o ev dərsdən iftal olur.